Bu gün biz sülh və münaqişə tədqiqatları haqqında danışacağıq. Ümumiyyətlə sülh və münaqişə tədqiqatları anlamaq üçün ilk öncə onun nəsillərini anlamaq önəmlidir. Bu nəsillər 3 əsas kriteriya əsasında formalaşıb. Birinci kriteriya: hansı nəzəri məktəblər, idealizm, realizm, poststrukturalizm və digər nəzəri məktəblər, ikinci kriteriya: hansı fənlər və disiplinlər, bu ola bilər siyasi elmlər, beynəlxalq münasibətlər, beynəlxalq hüquq, antropologiya və üçüncü kriteriya yanaşmadır. Çünki sülh və münaqişə sözlərini deyəndə onların çox fərqli tərifləri və yanaşmaları olur. Beləliklə sülh və münaqişə tədqiqatlarında 4 əsas nəsil var. Münaqişə və sülh tədqiqatların birinci nəsli münaqişənin idarə edilməsi adlandırılır və yaxud ingiliscə conflict management. Bu nəslin əsas məqsədi açıq zorakılığı və yaxud müharibəni dayandırmaqdır və nizam yaratmaqdır. Bunun misalı kimi Birləşmiş Millətlər Təşkilatının sülh məramlı qüvvələrini göstərmək olar. Onlar münaqişəyə daxil olunduğu zaman məqsədləri sadəcə müharibəni və açıq zorakılığı dayandırmaq olur. Lakin münaqişə tərəflər arasında münasibətlər bərpa olunması nəzərdə tutulmur. İkinci misal yüksək səviyyəli diplomatiya ola bilər. Mən verdiyim misallardan görsənir ki, burada əsas istifadə olunan alətlər hərbi və diplomatik alətlərdirlər. İştirakçılıq baxımından bu prosesdə vətəndaş cəmiyyətinin nümayəndələri və qeyri-hökumət təşkilatların nümayəndələri iştirak etmir və nəzəri məktəblər burada realizm və siyasi məktəbləridir. Sülh və münaqişə tədqiqatların ikinci nəsli münaqişənin həlli və yaxud conflict resolution adlandırılır. Bu nəsil birinci nəslin tənqidi üzərində formalaşıbdır. Ümumiyyətlə bu nəsildə sülhə və münaqişəyə yanaşma dəyişir. Artıq biz sülh və münaqişə deyəndə biz sadəcə dövlət maraqları və eyni zamanda dövlət təhlükəsizliyi haqqında danışmırıq. Biz eyni zamanda insanların ehtiyacları haqqında danışırıq və bu nəsildə münaqişənin yaratdığı psixoloji, iqtisadi, sosial çətinliklər də nəzərdə tutulur. Münaqişənin həlli adlandırdığımız nəsildə artıq vətəndaş cəmiyyətinin və qeyri-hökumət təşkilatların rolu artır və onlar artıq prosesdə iştirak edirlər. Bu nəslin nəzəri məktəbləri idealizm məktəbidir və misal kimi burada çox tərəfli diplomatiyanı göstərmək olar. Növbəti nəsil, üçüncü nəsil münaqişə və sülh tədqiqatlarında liberal sülh quruculuğu adlandırılır və eyni zamanda onun digər adları da var. Liberal dövlət quruculuğu və liberal sülh quruculuğun layihəsi. Bu adlar niyə var? Çünki sülh quruculuğundan savayı eyni zamanda liberal dəyərlərin təşviqi aparılır. Bu dəyərlərin misalı kimi azad bazar, insan hüquqları və ümumi digər demokratikləşmə proseslərini göstərmək olar. Bu nəsil sülh quruculuğunda daha çox xarici aktorlar iştirak eləyir, lokal, yerli aktorlar daha az iştirak eləyir və eyni zamanda liberal dəyərlər xarici gündəm kimi gətirilir və çox zamanlar onlar yerli əhaliyə uyğun olmur və müəyyən mədəniyyət toqquşmaları yaşanılır. Liberal sülh quruculuğu nəslinə çoxlu tənqidlər var. Tənqidin biri ondan ibarətdir ki, bu gündəm xaricdə formalaşır, qərb gündəmidir və proses yuxarıdan aşağıya gedir. Çünki lokal insanlar prosesdə çox iştirak etmir və eyni zamanda sülh quruculuğundan daha çox burada liberal dəyərlərin təşviqi aparılır. Münaqişə və sülh tədqiqatlarında 4-cü nəsil sülh quruculuğunda yerli və yaxud lokal dönüş adlandırılır. İngiliscə bu olacaq local turn in peace building. Bu nəsil liberal sülh quruculuğun tənqidi üzərində formalaşıb.
Və biz burada lokal deyəndə nəyi nəzərdə tuturuq? Biz burada lokal insanların iştirakını nəzərdə tuturuq. Bu ola bilər ki, yerli qeyri-hökumət təşkilatlar, yerli vətəndaş cəmiyyətinin nümayəndələri, yerli münaqişədən əziyyət çəkmiş icma. Və lokal insanların, lokalların, yerlilərin niyə iştirakı önəmlidir? Çünki onlar yerli konteksti daha yaxşı bilirlər və eyni zamanda yerli problemləri yaxşı tanıyırlar. Və bu nəsildə biz artıq görürük ki, lokal insanlar xarici aktorlardan, xarici iştirakçılardan daha çox iştirak edirlər və xarici aktorlar və iştirakçılar deyəndə mən beynəlxalq təşkilatları və donorları nəzərdə tuturam. Bu nəslin özündə də bölgülər var. Onlar birinci və ikinci yerli dönüş adlandırılır. Birinci yerli dönüş münaqişə transformasiya adlandırılır. Burada yerli iştirakçı konstruktiv bir iştirakçıdır və xarici iştirakçı ilə birlikdə əməkdaşlıq edirlər və eyni zamanda bu məktəbdə düşünülür ki, yerlinin potensialını artırmaq lazımdır və resurslarla təmin etmək lazımdır. İkinci yerli dönüş tənqidi sülh quruculuğu adlandırılır. Burada artıq lokal iştirakçı düşünür ki, onun heç bir əməkdaşlığa ehtiyac yoxdur və artıq konteksti və problemləri özü bilir və sülh quruculuqda işləri əməkdaşlıqsız tək görə bilər. Sülh quruculuğunda yerli dönüş nəslini niyə anlamaq çox önəmlidir? Çünki dünyada əksər sülh quruculuq proseslərində bu nəsil hal-hazırda istifadə olunur və bu nəsil digər nəsillərin tənqidi üzərində formalaşıbdır və bu deməkdir ki, artıq eyni səhvlər edilməyəcək, insan faktoru nəzərdə alınacaq, lokal iştirakçıların fikirləri nəzərə alınacaq. Qarabağ münaqişəsində də bu çox önəmlidir. Davamlı və effektiv münaqişə transformasiyası üçün yerli iştirakçıların iştirakı çox önəmlidir və yerli iştirakçı deyəndə mən Azərbaycan vətəndaş cəmiyyətinin iştirakını, qeyri-hökumət təşkilatlarının iştirakını və yerli icma, konfliktdən əziyyət çəkən məcburi köçkünlər icmasını nəzərdə tuturam. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.